Tanınmaz hala düşen Lalə Dadaşovanın son halı hər kəsi kövrəldi. Xalq artisti Brilliant Dadaşovanın bacısı, tanınmış müğənni Lalə Dadaşovadan xəbər var. Ölkə TV xəbər verir ki, aparıcı Hacı Nuran Instagram hesabında yeni fotosunu paylaşıb. Fotolarda Lalə Dadaşova da yer alıb. Qeyd edək ki, sənətçinin sosial şəbəkədə yayılan görüntüsü müzakirələrə səbəb olmuşdu. Bəzi izləyicilər Dadaşovanın ağır xəstəliyə yoluxduğunu iddia etmişdilər. Bugündən etibarən Azərbaycanda 40 yaş üzərində olan vətəndaşlar vaksinasiyaya cəlb olunacaq. Ölkə TV xəbər verir ki, bu yaş kateqoriyası üzrə vətəndaşların peyvənd olunmasına start veriləcək. Hazırki dövrədə ölkədə xəstəliyə qarşı 482.664 nəfər peyvəndlənmə prosesində iştirak edib. Vaksinasiya bütün rayonlarda uğurla davam etdirilir. Xatırladaq ki, Azərbaycanda vaksinasiya prosesinə yanvarın 18-dən start verilib.